Salam əziz izləyicilərimiz, bu günlər The Game filminin premyerasındayıq. Əgər kanalımızı izləyirsinizsə, demək siz bilirsiniz ki, bu filmin premyerasına mən 3 bilet oynadım, müsabiqə keçirildi və müsabiqədə qalib olan 3 şəxsdən biri Elsevən buradadır artıq. Xoş gördük Elsevən. Xoş gördük, salamsan. Necəsin? Belə hələ ki əla. Saat hələ ki 7-yə qalıb. Orxan Salıyev vardı, bizdə ilk 3-lüyə düşdü. O bugün gələ bilməyəcəyini dedi, ona görə də bizim müsabiqədə 4-cü yeri tutan Nigar Həsənova xanım var idi. Orxanın yerini verdi Nigar xanıma, Nigar xanım da inşallah 7 üçün burada olmalıdır. Nicat Etibar da gəlib çıxdı. Nicat öncə keçirdiyimiz yarışmada demişdi ki, mən heç vaxt belə yarışlarda qalib olmuram, amma bəxti gətirdi, bu dəfə birinci oldu. Geçən dəfə 21 nəfər arasında mən seçilməmişdim, ortaya düşmüşdüm aradasa. Onuncu videomda daha çox insan izləmişdir. Bizim qaliblərdən biri Orxan Salıyev gəlmədiyinə görə siyahıda 4-cü olan Nigar Həsənovanı dəvət elədik. Nigar, xoş gəlmişsən. Xoş gördük, Səməd. Belə bir şey gözləyirdin? Əslində yox, gözləmirdim. Bəxtin gətirdi mən. Çox bəxtim gətirdi, sənə də ayrıca təşəkkürlər. Yəni ki, super olacağına inanırım. Və nəhayət ki, bizim müsabiqənin qalibləri üçün də buradadır. Elsevən, Nicar və Nicar. Mərhabalar, Eray Türk bən. Bugün burada 29 Martda 2 sene boyunca uğraştığımız, en sonunda sonuna geldiğimiz The Game filminin gala gecesindeyiz. Herkes için hayırlı olsun. İtalyanların Rusya'da Səfəri filmini görüblər. Amma Rusların və Türklərin Azərbaycanda Səfəri filmini görməyiblər, Sərgüzəşləri filmini görməyiblər. Bax, bu The Game filmi elə Rusların və Türklərin Azərbaycanda brilliant axtarışından bəhs eləyir. Gəlin, baxın, yaxşı filmdir. Çox gülməlidir. Həqiqətən də gülməli episodlar çoxdur, action da var. Hamınıza məsləhət bilirəm ki, gəlib bu filmi izləsiniz. Uğurlar hamınıza, özümə də, mənə də, Orxana da, Həciyə də. Öpürəm sizin hamınızı. Hey! Bugün doğrudan da çoxdan gözlədiyimiz, çox səbirsizliklə gözlədiyimiz bir filmin premyerasıdır nəhayət ki. Səbirsizliklə ona görə deyirəm ki, bu filmin ərsiyə gəlməsi çox belə əngəllərdən, maniyələrdən, çoxlu çətinliklərdən çıxdı. Və mən çox şadam ki, bugün biz bunun bayramına, premyerasına yığışmışıq. Heç zaman görmədikləri bir obrazdır, çox dəyişik, fərqli bir obrazdır. Yəni, ən azından treylerdə gördüyümüz kimi daha çox döyüşdür. Yəni, belə baxanda mən treylerdə bilən yerdəyim, o da döyüşdüyüm yerdəyim. Ona görə özüm üçün də yenilikdir yəni. Mənim bu filmdə rolum, adım Fuatdır. Çox dinamik bir roldur. Əvvəldə bir başqa cür görsənsək də, sonradan hər şey aydın olur ki, mən niyə belə görsənirəm? Gözləntilərim böyükdür. Ümidvaram ki, fikirlərimdə qalacağım və ümidvaram ki, nəinki Azərbaycanda, bir çox ölkələrdə bu film baxılacaq. Eyni zamanda bir neçə kapoeirist tələbələrimdən filmlərin çəkilməsi çox sevindirici hal oldu. Xatırladım ki, Talih Orucov Beynəlxalq İdman Təşkilatına prezident seçilən ilk azərbaycanlı olaraq da idmanımızın tarixinə yazılıb. Очень классный фильм, по моему мнению. Пока я его не видел, но мне кажется, что он будет крутой. Как всегда, я играю плохих негодяев. Мы русские бандиты. Гонимся вот за ним в лесу. Я тоже снимался бандитом, как бы его ловили. Надеюсь, все хороший фильм будет. Очень приятно было сниматься в этом фильме. Вообще очень приятно было работать с этой командой. Мне кажется, что фильм получился очень интересным. Но я в нем снимался, поэтому я знаю, я уверен. Мы в плохих фильмах не снимаемся. Так, молодец, молодец. Все, спокойно, все под контроль. Все, успокойся. Давай, сумочку. Твоего личного мага. Все нормально. The Game filminin təqdimatı ləngidi. Doğrusu, çox yorğunam və mən çox qorxuram ki, artıq bu qədər gözlədiyimizdən dolayı filmin göstərildiyi vaxt ərzində məni yuxu tuta və yataram. İnşallah ki, belə olmaz və film o qədər maraqlı olar ki, yuxum qaçar. Nəhayət ki, biz
bu müqəddəs məkana gəlib yetişə bildik. Yəqin ki, yaxın dəqiqələrdə filmin nümayişi start götürəcək. Belə, çox yorğunuq. Qaliblərimiz də yorğundur, mən də yorğunam. Zal yaxşıdır. Geniş, geniş saldır. Gecikməkdən başqa çəkiliş heyətindən, yaradıcı heyətdən hələ ki, heç nədən narazı deyilik. Bəli, ümumiyyətlə, heç nədən narazı deyilik. Filmə baxaq, əsas məsələ orada bilinəcək. Hələ ki, film bitdi. Əsələn, necə idi film? Kadrdan kadra çox, elə bir ki, tullanırdılar da, belə deyək. Yəni, bilinmirdi ki, maşın məsələn göstərəcək, qəzadır, ya nəsə bir şey. Amma ki, necə oldu, hara deyildi. Nəyə ən çox yəni aktyorlar pis deyildi, yəni oynayırdılar, öz rollarına girmişdilər. 10 ulduzdan, yəni mən 6 ulduz verərdim, belə deyək. 6 ulduz. Bu filmin duzu mənim şəxsi fikrimə görə Vüsal Hacıqədirdir. Vüsal Hacıqədir bu filmin duzu idi, bu filmin təravəti də Bəhruz Vaqifoğlu idi. Türk aktyorlar rolların əli oynayırdılar. Hacı İsmailov burada səsləndirmə eləyib. Polis mayorun səsləndirir Hacı İsmailov. Aha. Onun dublyajda onun səsinin olması insana həm ziyarət, həm ticarət filmini xatırladır. Çünki Şəki ləhcəsi ilə bu həmin ləhcə köhnə o filmi xatırladır. Adamın yadına salır. Adamın yadına salır. Mən sağ kömək eləmək istəyirəm. Özdə çox istəyirəm. Amma sən də ma bir balaca kömək elə da. Heç olmasa bir dənə lotereyini bilet al. Çox yaxşı idi. Amma filmdə mənfi tərəflər də çox idi. Məsələn, filmin əvvəlində maşın Mercedes avariya edir 4 var, amma nə cür olur avariya? Sadəcə onu göstərir ki, avariyadır və kimlisə çıxarılır orada maşından. Bu göstərilmir, birbaşa avariya göstərir. Bir də o nömrə, də belə deyək, maşın nömrələri. Maşının nömrələri yapışdırılmış kimi görünür. Yəni düzdür. Filmdə bir məqam var ki, iki polis geri qazır türklər üçün. Nəyə görə qazır? Yəni polis serjantları nəyə görə durduq yerdə yer qazmalıdırlar. Lab arkeologlardır belə olsun. Kim olaraq o göstərişi verdi? Məndə sual yaratdı ki, orada türk qız nə cür oldu ki, oğlana aşıq oldu. Yəni ən azından bunu göstərməlidirlər ki, bu belə deyim, eşq nə cür yarandıqların arasında. Mənim şəxsi fikrimə görə bu film 10 ulduzdan 6 ulduza layiqdir. 6 ulduza layiqdir, amma aktyorların oyunu süper. Mən çox bəyəndim aktyorlarımızın oyunu. Çox sağ ol Elsəmən. Yenə də vurğulayıram ki, bu mənim şəxsi fikrimdir. Tövsiyə edirəm ki, hər halda bu filmi izləyəsiniz. Çünki Azərbaycan filmidir. Orxan Bayramovun ilk filmidir. Filmdə maraqlı döyüş səhnələri var, xanımların döyüş səhnəsi, xüsusilə Pərvin Əbiyevanın döyüşməsinin hansısa filmdə mən ilk dəfə idi görürdüm. Ən azından bu aktrisanı bəyənənlər buna görə filmi izləyə bilər. Vüsal Hacıqədirin bu filmin əvvəlindən sonuna qədər filmə belə bir duz qatıb ki, yəni bu aktyorun oyunu bəyənənlər ən azından ona görə filmi izləməyə gələ bilərlər. Xatırladıram ki, bunlar film haqqında mənim şəxsi fikirlərimidir. Tövsiyə edirəm ki, siz də filmi gəlib izləyəsiniz və öz fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Əsəbən mənə işarə edir ki, arxa fonda Vüsal Hacıqədirdir. Videomuzu əgər bəyəndinizsə, onu like edin və yeni videolarımızdan vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı da unutmayın. Özünüzə yaxşı baxın, hələlik.